dağdan çok yadırsan diyene olur. Dağların qadrını hardan bilirsin? Çəmənin şehine batmamsan sen. Dağların qadrını hardan bilirsin? Sen kəhliyin söylə, kəkilin görmüsən. Sen əliyin söylə, səkilin görmüsən. Uzaq başı dağın şəklin görmüsən. Uzaq başı dağın şəklin görmüsən. Dağların qadrını hardan bilirsin? Bilirsən mi nədir qoyun qulağı? Ne de qaz ayağı, dəvə qulağı, nə yemlik yemsən, nə quz qulağı. Dağların qadrını hardan bilirsin? Azmısan mı sən dağlarda de yolu? Göyük mü başına qar, yağış, dolu? Üstünü cırıf mı böyürkən kolu? Üstünü cırıf mı böyürkən kolu? Dağların qadrını hardan bilirsin? Belki de bilmirsən nə de baldırğan? Nə de keçidiran, ya danadıran? Nə de dilqanadan, gəlin alladan? Dağların qadrını hardan bilirsin? Düşmüsən mi sən dağlarda de selə? Görmüsən düşəndə təliyə dələ? İncimə sözümdən, incimə lələ? Dağların qadrını hardan bilirsin? Məclis qurubsan mı bulaq başında? Çəməndə yatmısan papaq başında? Gecə uzanmısan çardaq başında? Dağların qadrını hardan bilirsin? Yaman bir cürəsən, laf bir təhərsən. Baxışın ögeydi, yaman zəhərsən. Baxıb xankiyə bir-bir gülərsən. Baxıb xankişiye biz-biz gülersen, dağların qadrını hardan bilersen, dağların qadrını hardan bilersen. Hay sehlen vatanlarım, dağların qadrını her adam bilebilmez. Dağ qadr bilenlerin qadasını almak istiyorum. Varcı edelim ki inşallah sizlerle Ulu Göyçemizde, Dərəl Əyazımızda, Doğma Qarabağımızda ve benim ana yurdum Zengazırımızda görüşecek. Bax elə bu ümidlə də, bu arzuyla da sizlərlə sağollaşıram. Sağ olun, salamat qalın, gecəniz xeyir olsun.